Mentorluğu biznesi necə qurulur və mentorluq eləyərək nə qədər pul qazana bilərəm? Bu günləri sizə bütün bu illərə qədər keçdiyim yolların və qurduğum mentorluq proqramları haqqında məlumat verəcəyəm ki, siz də əgər mentor olmaq istəyirsinizsə, nələrə diqqət etməlisiniz. Lap əvvəldən başlayaq. Hər birinizi xoş gördük bu kanalda və bu videonu ə, çiy video kimi eləyəcəm. Nə, e, editing, flashy, nə bilin, burdan pop-up kimi belə bir şeylər eləməyəcəm. Sadəcə bu videoda sən səm bir də mənəm söhbət eləyəcük və mən biznesi necə yaratmışam, mentorluq biznesim hazırda necə işləyir, o barda sıfırdan məlumat verəcəm ki, sən də öyrən və öz pulunu özün qazana bilərsən. Hazırda mentorluq deyəndə insanlar ə, 70 faizi başa düşmür ki, mentorluq nədir. Hətta bəziləri mentorluq sözünün özünü də bilmir. Və mən onu öyrədəcəm sizə. Lap 0-dan başlayıram deyəndə bunu da nəzərdə tuturam. Çünki çox yazırlar mənə ki, mentorluq nədir, kimlə görüş eləyəcəm, necə olacaq bu? amma mən biznes tərəfini deyəcəm sizə. Lab 0-dan başlayaq ki, mən bu mentorluğa necə başladım? Məni əvvəlki videolardan, lab sosial media hesablarından izləyən insanlar varsa, bilirlər ki, 2018-ci ildən başlamışam mən məlumat verməyə və beynimdə bir düşüncə olub mənim həmişəki mindset deyək də, qərivinin o cəb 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 məsələsi. Give give give, sonra istə. Yəni məlumatı verirsən, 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 daha sonra insanlardan onun qarşılığını istəyirsən. Əgər sən başladığın müddətdə heç kimə heç bir dəyər vermirsənsə, məlumat vermirsənsə, o biznesdə uğurlu olmayacaqsan. Və mən də elə başlamışam. 2018-ci ildən özüm xaricdə təqaüdlü təhsilə çıxmamışdan əvvəl insanlara kömək edirdim ki, xaricdə təqaüdlə təhsil necə almaq olar. Və mənim ingilis dilim çox güclü ingilisdir idi. Kim nədir yerdesin, nə, nə bilmə özünü bəyənmiş kimi ola bilər. 2017-ci ildən bu yana Mənim ingilis dilim çox güclü ingilis dili sayılır və 2017-ci ildə hətta bundan da daha güclü ingilis dilində danışırdım mən hazırda. Və həmin müddətdə də Ə 2018-ci ilin lap əvvəlindən başladım ki, insanlara kömək eləməyə, xarici təhsil almaq istəyənlər, sonra motivation letter yazmaq istəyənlər, təqaüdlü təhsil üçün nələr eləmək lazımdır falan. Bu 2018-də mən özüm çıxdım xarizdə təqaüdlü təhsil almağa və insanlar gördülər ki, mənim dediyim bütün məlumatların hamısını özüm eləmişəm və özüm də uğurlu olmuşam. Hətta mənim dediyi məlumatı əməl edənlər də artıq özləri də xarizə təhsilə çıxa biliblər. Hazırda Avropada təqəldən təhsilli oxuyan, təqəldü təhsillə oxuyanlar, məzun olanlar kifayət qədər insanlar var. Amerikada, Kanadada təhsil alanlar var. İngiltərədə təhsilini bitirib ölkəyə qayıdanlar, nə bilim ə, e, xarici başqa bir ölkədə yaşayanlar, həyatını quran kifayət qədər insanlar var ki, vaxtı ilə biz bir yerdə mentorluq eləyib və ə, görüşlər təyin edib sənədləri yoxlamışıq. Mən 2018-2019-cu illərdə tələbələrlə istənilən vaxt görüşüb onlayn onlarla ə, zəng eləyib bir-birimizə təqayıdü təhsil üçün nələr lazımdı, xarici çıxmaq üçün nə etmək lazımdı, sənədlərin yazılması, matbeşindələr yoxlamaq, ingilis dili ə, düzəlişlərini eləmək. Sonra mənim oxuduğum Kaunasdakı universitetə müraciət eləmək istəyənlər üçün, əgər vaxtı gecikirdisəsə, mən zəng eləyərdim, həll eləyərdim, çünki həm də ə, səfir idim o universitetdə. Və insanlar gördülər ki, mən nə deyirəm, onu da eləyirəm. Mən nə eləyirəm, deməli, onu demişəm ki, eləyirəm hazırda. Və daha sonra mən başladım. Malta-ya internship üçün getdim. Daha çox insanlar maraqlandılar ki, yəni Erasmus-la biz ancaq təhsil almağı düşünürdük ki, bu proqram var, amma sən təcrübə almaq üçün getmisən, işləyirsən. Bu necə olur? Həm də pul qazanırsan, ikiqat həm Erasmus fondundan həm də ki işlədiyin yerdən pul qazansam bu necə olar? O vaxtı çox insan da bilmirdi. Və mən bu məlumatları da başladım paylaşmağa. YouTube hesabımda Eduguide-ya, mənim Instagram hesabım var idi, oradan paylaşmağa başladım və yenə də give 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 məsələsini eliyirdim. İnsanlara həddindən artıq məlumat verirdim və qarşılıqlıqsız məlumat verirdim. Hər biri pulsuz idi. Vaxt təyin edirdiq, görüş təyin edirdiq, sənəd yoxlayırdıq. Gecə 2, 3 olur olsun, fərq eləmirdi. Və mən bu kimi e, mentorluqları eləmişəm. Və daha sonra mən Londona getdim e, istirahət üçün, nə bilim, İngiltərə vizasını almaqla çox çətin bir şey idi falan. İnsanlar gördülər ki, mən bu sənəd işlərini çox yaxşı bilirəm və dərindən öyrənmişəm. Daha sonra mən Kanada çıxası oldum, Kanada-ya gəlməmişdən əvvəldə Yeni Zelandiya təqayıdlərimi paylaşdım və Niderlandda təqayıdlərimi paylaşdım. E, adamlar gördülər ki, mən PhD təqayıdını da alıram, PhD full təqayıdını da alıram və dediyim bütün sənədlər nədirsə, onu eləyirəm, özüm yazıram, hər birini eləyirəm. Daha çox insanlar maraqlanmağa başladılar və yenə də dediyim kimi bu, bu biznes formalaşmağa başlayır artıq. Mən pulsuz məlumat verirəm, verirəm, verirəm. Və ə, daha sonra gördüm ki ə, Kanadaya çıxandan sonra pandemiya vaxtı idi və insanlar TikTok-a başladılar. TikTok-da da mən hesab açdım və gördüyüm işlərdən, Kanada'da günlərimdən paylaşmağa başladım. TikTok-da da çox uğurlu bir ə, sign göstərə bilərəm. Hazırda 85 minləcə izləyici var və mənim TikTok adımda olan baxış sayı da 8 milyondan çoxdur. Yəni bu göstəriciləri də mən eləmişəm, ancaq dediyim məlumatlarla insanlar mentorun dediyi məlumatlar əsasında yola çıxırlar. Və sən də diqqətli olmalısan ki, əgər mentor olmaq istəyirsənsə göstərməlisən, məlumat verməlisən. Sənin qazandığın pul verdiyin məlumat, danışdığın sözlərdən, ifadələrdən gəlir sən hər hansı bir məlumatı bilməyə bilərsən, səhv bilə bilərsən, amma onu bölüşməli deyilsən. Hətta bölüşsəndə belə, deyən ki, bu barədə tam məlumatım yoxdur, ya araşdırma eləyim deyəcəm sənə. Çünki hər bir insanda ola bilər ki, hər şeyi bilə bilmərsən. Amma sən öz gördüyün işləri mentorluq eləyirsənsə, gördüyün işin hər bir detallını bilməlisən. İnsanlar çünki sən bir dənə söz deyirsənsə, bir dənə cümlə istifadə eləyirsənsə ondan başlayırlar və sənə güvənirlər. Sən nə deyirsənsə odur. İnsanlardan pul alırsan, danışığının qarşılığında insanlardan pul alırsan, düzəliş etdiyin sənətlərin qarşılığında insanlardan pul alırsan və onlara da dəyər verməlisən. Hələbə nə bilmə, hə, pul ver, mən yazım, bunu alınar, alınmaz, yox, elə bir şey olmur. Hazırda xarici təhsil şirkətlərinin reputasiyası güclüdür. Niyə? Çünki onlar ancaq ə müraciət haqqının puluna eşidirlər. Hə, elədiyimiz müraciətlər uğurlu olsa, hə, 1000, 1500, 2000 pul alarıq, amma ona işləmirlər. O ə, müraciətin müəyyən hissəsi var ki, alırlar, administrativ xərclərdir, 200, 300 manat. Ən çox qazandıqları pul bundan olur. Və onlar da yenə deyirəm, ə, 100% qəbul sözü verirlər, nə bilim, 100% viza sözü verirlər, eləyirlər. Mən indiyə qədər heç kimə 100% söz verməmişəm ki, Mən dediyim universitetə müraciət elə, sabah sənə qəbul verirəm və mən sənin sənədlərini hazırlayıram. 100% ki, vizaya qəbul alacaqsan. Elə bir şey olmayıb olmayacaq və mənim sözümü də heç kim burdan tweak elib, ə hırda kəsib paylaşmağa da çalışmasın. Mən yenə deyirəm. Heç kimə bu vaxta qədər o sözü verməmişəm, bundan sonra da verməyəcəm. Çünki bu yalan məlumatdır. Əgər sizə kimsə bunu deyirsə, söz verirsə, 100% ki ondan qaçaqın canınızı qurtarın. Nə isə, dediyim söz budur ki, yəni bir mentorluq biznesə başlamaq istəyirsənsə yolu budur. Bunu öyrənməlisənsən. Əvvəlcə özün məlumat almalısan, sonra Give give give. Həmin məsələni eləməlisən, insanlara pulsuz məlumat verməlisən və daha sonra mentorluğun artıq formalaşmalıdır sənin. Mən də gördüm ki, TikTok-da artıq bu qədər insan izləyir məni və hətta mənim 1.4 milyon videom pop olandan sonra daha çox insanlar maraqlandılar. Bir həftənin içində 50 minlərdən çox izləyici qazandım mən bir videonun qarşılığında və adamlar gördülər ki, mənim dediyim məlumat hamısı düzdür və sənədlərlə də paylaşıram onu. Ə, rəsmi saytlardan da göstərirəm. Özümün belə uydurduğum məlumat deyil. Rəsmi məlumatın hamısını bölüşürəm və dəyər gördülər. İndi də ə, mentorluq proqramıma daha başqa, Kanada da inteqrasiya proqramından, xarici təhsil e, mentorluq proqramından başqa pul qazanmaq, biznes yaratmaq proqramlarım da var. Və ə, çox insanlar da yazılır ki, Money Makers proqramına, çünki onlayn pul qazanmaq istəyən insanlar var, personal branding yaratmaq istəyən insanlar var. Ümumiyyətlə olduğu yerdən pul qazanmaq istəyən insanlar var. Sadəcə bazarlığının hansı sahədə olduğunu bilmirlər. Və biz nəyi bilmədiyimizi bilmirik. Yenə deyirəm, bu çox güclü bir ifadədir. Biz nəyi bilmədiyimizi bilmirik. Amma mentorlar bizə bunu öyrədirlər. Çünki mentorlar artıq bunu bilirlər. Bu yoldan keçiblər və sənlə danışanda da bilirlər ki, harda boşluğu var, ordan sənə köməkliyə bilirlər. Mənim də hazırda gördüyüm iş budur. İnsanlarla fərdi görüşlər təyin edirəm. Mənim vaxtımı alırlar vaxtımı alırlar pul qarşılığında. Və o ə, proqrama da pulunu ödəyirlər, görüşlər təyin edir, bütün proqramı mən qururam. Hansı sahədə pul qazanmaq istəyirsən, hansı bacarığın varisənin, harda pul qazanmaq istəyirsən. Ola bilər ki, sən çox güclü bir qrafik dizayner sən, ola bilər ki, sən ə, content creator sən və ya ki personal branding yaratmağa potensial bir insansan. Sənin mütləq ki ə, qazancın olacaq. Amma məcbur deyilsən ki, sən Kanadaya tutaq ki, təhsil üçün gəlsən. Niyə görə? Kanadaya tutaq ki, sənin qrafik dizayner olaraq bacarığın var və Azərbaycanda pulsuz qalırsan, evin var və kirayə pulu vermirsən. Onlayn işlər götürərək işləyə bilərsən. Bacarığın var da, yəni sənin qrafik dizayner kimi. Düşün ki, sən Kanadaya imigrasiya eləməyi istəyirsən. Ən azı 3 ilsən cibdən yiyəcəksən. Və bunun birinci ilidir ki, Azərbaycandan Kanada gəlmək istəyənlərin əksəriyyətində təhsil yolunu düşünürdülər 2024-ün yeni qərarına qədər. Və insanlar fikirləşirdilər ki, mən təhsil üçün 17 min 1 ilinə pul xərcləyəcəm, 2 ilinə 35-40 min dollara yaxın pul xərcləyəcəm və ən azı 10 min dollarda mənim yaşayış haqqımdır 1 il və sən 3 ilin içində, 2 ilin içində təhsil aldığın müddətdə ən azı 50 min dollar geriyə düşürsən. Amma sən Azərbaycanda oturaraq Belə bir bacarığınla pul qazanmaq olduğunun xəbərsizliyindən pul itirmiş olursan. Düşün ki, 50.000 dollar gəlir düşürsən Kanada'ya gəlməyə. Amma Azərbaycan'da 2 il ərzində bu bacarıqdan nə qədər güclü istifadə edib pul qazana bilərsən? Əgər sən güclü qrafik dizaynerlənsənsə, qrafik dizayner olmur, olsun personal branding və yaxud da ki, content creatorlər olur. User generated content creatorslar, UGC-lər var ki, hər hansı bir brand üçün işləyirlər, xarici brand üçün olsun, nə, nə olur olsun. Yəni bu barədə mən mentorluqda daha çox danışıram. İndi o barədə çox uzatmağın mənası yoxdur. Yəni insanlar nəyi bilmədiyini bilmirlər, məlumatsızdılar. Mentorun da vəzifəsi odur ki, məlumat versin insanlara, üçüncü gözünü açsın ki, Baxış bucağı dəyişsin. Həyata baxışı dəyişsin ki, ya həqiqətən də mənim bacarığım var və mən niyə görə bu yolu fikirləşim ki, xariciyə gedim təhsil alım? Təhsil mənə lazımdır? Yox, artıq mən təhsilimi almışam, bacarığım da var, iş təcrübəm də var. Mən artıq işləyərək pul qazana bilərəm. Məlum ə, məcbur deyiləm ki, hər hansı bir şirkət üçün işləyim. Özüm üçün işləyib, onlayn işlər görüb pul qazana bilərəm. Maşallaham yox ha, pul qazana bilərəm. Və bundan xəbərsiz olan insanlar Mən Kanada-da təhsil almaq istəyirəm. Niyə? Hə, Kanada-da təhsil alım, ondan sonra ə, işləyib orada daha çox pul qazanmaq istəyirəm. Yox, sən olduğun yerdə də pul qazana bilərsən. Və mən də dediyim kimi artıq bu ə, insanlara mentorluğu ə, öyrədirəm və personal branding-i öyrədirəm. Onlayn pul qazanmaq nədir, onları köməklik edirəm. Dədiyim kimi Mentor olmaq istəyirsənsə çox güclü məlumata sahib olmalısan ki, insanlar sənin dediyin sözdən çıxırlar yola və o yolda da uğurlu olacaqlarını gözləyirlər. Sən boş yerə məlumat olsun deyə hər hansı bir yerdən bir dənə yazını götürürsən və başlayırsan onun haqqında video çəkməyə, yox. Bu mentorluq sayılmır. Sən özün bu işlərdə Məlumatlı olmalısan və sən dediyin məlumatdan pul qazanırsan. Buna çox diqqətlə yanaşmalısan, çox məsuliyyətlə yanaşmalısan. Çünki adamlar sənə pul verirlər və pulun qarşılığında da göstəricilərini gözləyirlər özlərindən. Sən o göstəriciləri onlara təmin etməlisən. Dədiyim kimi, mentorluğa başlamaq istəyirsənsə, cəb-cəb-cəb metodundan istifadə etməsan, Qəribinin metodudur. Bu Qəribi barədə də məlumatınız yoxdursa, adam ə, yəni content creation üzrə kingdə. Yəni top nömrə 1 idi. Həmin o qəribinin metodunu öz ə, həyatıma tətbiq elədim lap başlardan sonra da mənim özümün də mentorum oldu. Əvvəllər bir video paylaşmışdım ki, mənim yəhudi bir milyoner mentorum olmuşdu və o mənə də başqa bir düşüncə yaratmağa, pul qazanmaq falan bu barədə kömək eləmişdi. Və hazırda da mən, düzdür, onun məlumatlarından da istifadə edirəm bir yerə qədər. Çünki mən personal branding yaratmaq üçün ondan mentorluğu almamışam. Sadəcə mindset dəyişmək üçün mentorluq almışam ondan. Və indi də mən artıq öz yolumu qurmuşam. Mentorluğarım, qazancımın 90% mənim mentorluqdan gəlir. İnsanlar mənim dediyim sözdən, bildiyim məlumatlardan yola çıxırlar. Sən də diqqətli olmalısan. Və mentorluq proqramlarının hazırda siyahısı nədir? Kanada da inteqr Kanadaya inteqrasiya, xaricdə təhsil, 3M klubu 13-21 yaşlı insanlar üçün və Money Makers 21 yaşdan yuxarı olan hər bir insanlar üçün mentorluq proqramıdır. Buna nə daxildir? Onlayn pul qazanmaq, biznes yaratmaq, biznes biliklərini öyrənmək, personal branding yaratmaq, Bunun içərisinə UGC, creatorlar da var. Yəni istənilən yolla yatırım eləmək və yaxud da ki, stock marketi necə öyrənmək olar, istənilən yolla hustle eləmək, yəni side hustle özün üçün yaratmaq və onlayn pul qazanmaq, onlayn olmur, oflayn olsun, yəni bacarığından pul qazanmaq. Bacarıq əldə etmək üçün nələr lazımdır? Pul qazanmaq sonrakı məsələdir. Sənin pul qazanmaq məqsədin olmamalıdır. Uğurlu olmaq məqsədin olmalıdır və həmin o uğura çatmaq üçün əlində olan pulu istifadə etməlisən. Pul uğur deyil, uğuru əldə etmək üçün puldan istifadə etməlisən. Vasitə eləməlisən bunu. Və bu pulu da qazanmalısan sən. Və bu pul hardan qazanılır? Sənin bacarığından. Öyrəndiycə özünə investisiya elə. Özünə investisiya eləmədən heç bir işə başlamağın mənası yoxdur. Əvvəlcə məlumat almalısan, mentorluq almalısan, pulu buna xərcləməlisən və daha sonra özündə formalaşdırmalısan ki, sənin bacarığın nədir və hansı sahədə uğurlu ola bilərsən, ona başla. Deyək ki, bu günləri mənə biri yazır ki, mən stok marketdən pul qazanmaq istəyirəm. Nə qədər yatırım eləyim? 0 0 manat yatırmə elə. Niyə görə? Sənin çünki məlumatın yoxdur stok marketdən necə olur. Sən deyək ki, bir dənə platforma deyəcəm. 100 dollar ona yatırmə eləyəcəksən. Deyək ki, hər hansı bir şirkətin səhmini alacaqsan. Və bunu niyə görə aldın? Niyə görə iminə bu şirkətin stokunu aldın? Onu bilməyəcəksən. Amma sən öyrənməlisən ki, stok market necə tənzimlənir. Artımlar nədən olur? Niyə görə düşür? Niyə görə e, cəmiat çox pul qazana bilmir? Əgər hə pul qoydum, ucuz olanda aldım, bahalı olanda satdım olsaydı, hamı bu dəqiqə milyonçu yoxsa hə, trilyoner olardı ki. Stoka baxır, hə ucuzdur, alıram, bahadır satıram. Yox, elə bir şey yoxdur. Bu niyə görə düşür aşağı? Niyə görə qalxmır yuxarı? Və yaxud ki qalxıb necə olur ki bu düşür sonra? Bu şeyləri öyrənməlisən. Yəni əvvəlcə məlumatı almalısan, özünə yatırma eləməlisən, biliklər və məlumatlara yatırma eləməlisən. Ondan sonra ə, bu money asset dedilər də, yəni pul qarşılığında hər hansı bir yatırımı eləyə bilərsən. Ümid edirəm bu video sizin üçün çox məlumat verici oldu. Mentorluğa başlamaq istəyənlər, mentorluq biznesi yaratmaq istəyənlər, personal branding yaratmaq istəyənlər kim varsa, linki qoymuşam aşağıda, oradan yazılsınlar və ə, mənim də verdiyim mentorluğa ə, dediyim kimi budur mən hazırda öz qazancım mentorluğumdan gəlir və ə, kifayət qədər də uğurlu insanlar var kim istəyirsə rəydə ə, bu videoya ə, baxıb Ə, rəydə yaza bilərlər. Əgər daha əvvəl məndən mentorluq alıb uğurlu olan insanlar varsa bu videoya hələ də baxan, rəydə yazsınlar, problem yoxdur. Və uğursuz olanlar da yazsınlar. Mənim heç bir ə, qorxum yoxdur. Əgər mənim dediyim məlumatlardan sən uğursuz olmusansansa, buyur yaz. Tanımıram elə bir insanı. Əgər varsa həqiqətən də yazsınlar. Rəylər hamıya açıqdır və ə, amma ə, düzünə yazın. Kimsə elə bir insan varsa, düzünə rəydə yazsın. Kanala da abunə olmaq istəyirsinizsə buyurun olun, videonu bəyənmək istəyirsinizsə bəyənin, rəy yazmaq istəyirsinizsə rəy yazın. Bütün bunlar hamısı pulsuzdur. Sadəcə vaxtınıza siz dəyər qatırsınız. Bu videoya baxmaqla vaxtınızı dəyərləndirmiş, dəyərləndirmiş Syler Success. Dədim kimi çiy videodur. Özünüzdən məğayət olun. Növbəti videoda görüşənədək sizlə mentor M Əmin Bəlxanov idi. Buyurun, hələlik